İran prezidenti Məsud Pezeşkiyan bu ilin noyabrında Azərbaycanda keçiriləcək BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına dəvət olunub. Prezident İlham Əliyevin dəvət məktubunu baş nazir Əli Əsədov İran prezidentinə təqdim edib. O, həmçinin Azərbaycan prezidenti İlham Əliyevin salamlarını və prezident səlahiyyətlərinin icrasına başlaması münasibətilə təbriklərini İran prezidentinə çatdırıb. Görüş əsnasında iki ölkə arasında dostluq və qardaşlıq əlaqələrinin müxtəlif sahələrdə uğurlu inkişafından məmnunluq ifadə olunub.